Əziz dostlar, Allahın salamı olsun üzərinizə. Sizə Ağdam rayonunun Kəmənlik kəndindən salamlayıraq. Seyid Lazım ağanın ocağına gəlmişik. Allah bütün edilən dualarımızı ali dərəcədə qəbul etsin. Amin inşallah. Bu əzalı, bu məhəllə mayında həmişəki kimi Hacı xanımın turu ilə Gəncəpərdə Ağdam-Beyləqan ziyarətlərindən çıxmışıq. 2 ziyarətimizi etdik. 3 ziyarətimizə, oğrusu 3 ziyarətimizi etdik. İndi buradan Beyləqana yol çıxacağıq, inşallah. Amin. Allah səd lazımığının ruhunu şad eləsin. Amin, inşallah hər kimin ürəyində nə arzuları, diləkləri var, bu çərəbimin adi dərəcədə qəbul olmasını. Amin. Ruhumuza iltimaslı dua edirik. Allah ürəyinizdə nə dualarınız var, adi dərəcədə qəbul olsun. Amin.